Sizden de bir meseleyi hatırlayalım. O da bu sualın cevabıdır ki, dünən buyurdular, niye 12 imamın adı Quranda gelmeyip? Aydındır. Bu tabii ki gelebilirdi. Bəli, Allah Teala için heç bir maneçiliği yoktur, heç bir məhdudiyyat yoktur. Adın getirə bilərdir. Ama burada bir çox məqamlar var ki, onların adı gəlməməkli məsləhəti var Quranda. İşarələr var. Ümumən biz insanlar, biz müsəlmanlar ələl xüsus gerek işarələrlə başa düşək haqqı. Əgər qərar olsa, haqq, həqiqət özün bizə şəffaf şəkildə göstərə, orada bizim düşüncəmiz işləməyəcək. Orada bizim istedadımız öləcək, düşünmək istedadımız. Amma Allah Teala istəmir bizim düşüncə istedadımız ölə. Allah Təbarək və Teala buyurur ki, mən sizə nişanələr verirəm, işarələrlə göstərirəm həqiqəti. Siz özünüz gərək iradə edib o həqiqəti, o həqiqət üçün qiyam edəsiniz və o həqiqətə doğru hərəkət edəsiniz. Çünki sizin kamilliyiniz buradadır. Çünki mən sizi yaratmışam, elə o məqama çatasınız ki, mən sizə öz rəbli qüdrətimdən verəm. Bax, insan yaranıb Allahın rəbli qüdrətinə çata. Desə, ol, olsun. Aydındır. Sadəcə, bəzi insanlar bu hədəf, ali hədəf üçün yaşamaq istəmir. Əslən, heç bu məsələni düz təsəvvür edə bilmir ki, insan belə bir yerlərə çata bilər və çatmalıdır da. Allah Teala istəyir, insan bu dünyada maddi həddə qalmaya, insan qədr axşamın görə, hiss edə, mələklərin nazil olmayın. Mömin deyir, hədisdə var, mömin o kəsdir ki, bir dəfə ya neçə dəfə həm də surəsi oxusa bir xəstəni ya ölünü diriltməlidir. Bunlar bizə gülməli gəlir bəzi vaxtı. Yəni, mən hara, məsələn, həmd surəsi, bəli, uzaqbaşı biz namazda oxuyuruq həmd surəsini, amma uzaqbaşı da tərcümə həddində diqqətimiz var. Amma bilmirik ki, həmd surəsi ilə biz hansı qüdrətlərə malik ola bilərik. Təbii ki, bu intizarımız da yoxdur özümüzdən ki, mən həmd surəsini oxuyum, bir dənə xəstəyə şəfa verə bilim. Yəni, o həddə inanımız da yoxdur ki, o hədəf üçün yaşayaq hətta. Amma Allah Təbarək və Teala'nın dini göndərməkdən hədəfi və övliyaların bizə sifariş etdiyi din budur ki, insan bu qüdrətə çatar. Ol, desə, ol olmalıdır. Aydındır. Həzrət Əli Kumeyl duasında buyurur, ey sənin zikrin şəfadır. Yəni, biz xəstəyük. Bəs çox vaxtı biz xəstə deyilik cismani baxımdan. Amma bununla belə Allahın zikri şəfadır. Hansı xəstəliyimizə şəfadır? Bax, elə məhz bu xəstəliyimizə şəfadır ki, biz maddi aləmdən yuxarı qalxa bilmirik. Bu, özü böyük bir xəstəlikdir. Bu, özü kör olmağın ən son nəhayət dərəcəsidir. Ki, buyurur, innəməd dünya muntaha bəsəril əma. Kör insanın gördüyü dünyadır. Yəni, dünyanı yalnız görən kör insandır. Bəs biz xəstəyik, yəni xəstəliyimizi qəbul edək dini baxımdan, insan əgər 5 hissiyat üzvündə qalsa və qeyb aləminə iman gətirə bilməsə, Allahın görə bilməsə, şəxsi qovuşa bilməsə, o insan xəstədir. Buyurur alimlərimizdən biri, hətta mən onu statusa da qoydum, Ayətullah Cavadı Amiri, Allah onu hifz eləsin, buyurur, bir nəfər orucluqda oruç tuta, Allaha qovuşa bilməyə və qovuşmağı dadmaya o insan həqiqi oruç tutmayıb. Oruç tutub, amma həqiqi orucun batininə nüfuz edə bilməyib, əl tapa bilməyib. Aydındır. İntizar budur. İntizar budur ki, bizlər oruç tutmaqla artıq Allaha qovuşub və desək, ol olacaq. Bir xəstəni həm sürəsi ilə biz şəfa verməliyik. Bunun üzrən intizarları var. Bəs Allah Təbarək və Teala həqiqəti şəffaf şəkildə göndərmək istəmir. Niyə? Bir dənə səbəbi budur. Ən mühüm səbəblərdən biri budur. İnsanlara düşünməyə fürsət verir. İnsanlara, inatkarlara, diqqət edin, xahiş edirəm, inatkarlara fürsət verir. İnatkarlara əsasən. Çünki, qoyun, mən belə bir misal vururum. Görmüşsünüz, məsələn, indi təsəvvür eləyək, mən bir dənə Vəhabi ilə oturum bəhs edeyim, diskusiya eləyək. Bir dənə Vəhabi ilə oturaq diskusiya. Ya o haqdır, ya mən haqqam. İkimiz də haqq deyilik. Ya o haqdır, ya mən haqqam. Sadəcə, tüm bizə minlərlə insan baxa bilər deyə, mən çalışıram, mənim abrım gedməsin. O da çalışır, onun abrı gedməsin. Çünki əgər o məqlub olsa, mən qələbə çalsam, o artıq
məğlubiyyət hiss eləsə, minlərlə adam baxır, artıq minlərlə insanın yanında abrı gedəcək və neçə yüz illər əqidə bəslədiyi onun böyük-böyük alimləri sual altına gedəcək. Əqidəsi sual altına gedir. Yəni, bu sadəliklə haqq insana aydın olsa da, bu sadəliklə insan qəbul etməyəcək. Bəziləri deyir, ama bu İslam aləmində niyə oturubları müzakirə ilə həll eləmirlər, vəhdətə gəlmirlər. Nə gözəl olardı, bəli, müzakirə həddində biz vəhdətə gələk. Amma çox təəssüflər olsun, elə müzakirə məqamında biz vəhdətə gələ bilmirik. Niyə? Çün abur heysiyyət var, çün bizim hörmətimiz var, onları əldən verə bilərik. Ondan da üstün, bizim əqidəmiz neçə əsrlərdir, hakimiyyət edir. İndi vəhabilər yaşaya fərq eləmir. Bu əqidə sual altına getsə, neçə əsrlər, məsələn, sual altına gedir ki, bu sadəli ilə qəbul olunmur. Amma haqq isə, Allah təbarək və teala isə tələb edir ki, haqqı gələ qəbul edəsin. Peyğəmbərdən sonra inhiraf yarandı, Peyğəmbərdən sonra əyrilik yarandı əqidələrdə, təfəkkürlər, fikirlər, məktəblər yarandı, amma onlardan biri düzdür. Peyğəmbər buyurur, mənim ümmətim 73 firqəyə bölünəcək, onlardan biri haqdır. 73 sənədən bir bu səhih hədisi digər mənbələrdə də gəlib. İslam mənbəsində, bu sünni qardaşlarımızın mənbəsində də var bu hədis. Bəs onlardan biri haqdır. Bu haqqı təbii ki, Allah tələb edir bizdən. Ümumən insanın sağlam insandan Allah tələ tələb edir ki, haqqı qəbul edə. Amma bununla bilə... İstəyirəm, siz davam edin, mən gedim orucumu açıb, dərhal qoşularım sizə inşallah. Çox gözəl. Amma bununla belə, bəli, çox gözəl, Allah qəbul edəsin Kərbəlayı. Buyurun, siz narahat olmayın, mən söhbətimi davam edirəm, inşallah qoşularsın. Demək, bəli, demək, sadəcə burada bir incə məqam var. Mən xahiş edirəm. Quranın metodu, danışıq metodu var. Övliyaların danışıq metodu var. O metod haqqında mən söhbət açıram. Birbaşa haqqı açıq-aşkərə elan eləmirlər. İşarələrlə, rəmizlərlə. Niyə? Əsas səbəbi budur ki, insanlara fürsət verilsin, düşünsün. Bir məsəl var, bizdə deyir, kişi papağın qoysun qabağına, düşünsün. Yəni ki, papağı qoy qabağına, çıxar başına, qoy qabağına, indi məcazi mənada. Yəni, bütün nəfsaniyyətlərini, bütün nəfsi istəklərini, inatkarlığını qoy kənara, haqqı haqq olaraq düşün, qəbul elə. Bəzi vaxtı bu mümkün deyil bəzi məqamlarda. İnsan öz abrına görə, öz düşdüyü şəraitinə görə istəmir haqqı qəbul edə, istəyir öz sözü üstə dura ki, qoy abrı getməsin. Qoy ona inanan insanlar ondan uzaqlaşmasın. Bu, böyük bir maniyədir. Haqqı qəbul eləmək üçün böyük bir maniyədir. Əlbəttə, cəhalət özü bir maniyədir, amma cəhalət bir nəfər alim də olsa yenə haqqı qəbul eləmir, çünki inatkarlığı var, qorxur, abrı gedər, qorxur, hörmətdən düşər, qorxur, kimlərsə ona qarşı artıq başlayar tutiyə etməyə, inatkarlıq etməyə. Ona görə insan bəzi vaxtı haqqı istəmir qəbul edə, gizlədir və yaxud. Bəs buna görə səbəb budur ki, Allah təala istəyir insanlara fürsət verir. Bəlkə indi əsəbidir. Bəlkə indi elə bir şəraitə düşüb ki, istəmir qəbul edə. Amma bir gün keçər, iki gün keçər, bir il keçər, iki il keçər, axırı elə bir məqamda olar ki, bəlkə inatkarlığın qoya bildi kənara. Bax, bu mühüm nöqtədir. Bu, indi mən bunu rəvayətlər və hədislərlə açıqlayayım. Niyə imamlarımızın adı Quranda gəlməyib? Bu məsələni açıqlayıram. Allahın haqqı daha əgər yəqin olarsa, məncə qəbul olmalıdır. Alçalma, yüksəlməyə baxma. Bəli, düz buyurursunuz, düz buyurursunuz, bacım, düz buyurursunuz. Yəni, Allahın haqqı o qədər dəyərlidir ki, biz gərək bütün nəfsani istəklərimizə göz yumay, abrımıza, heysiyyətimizə, nə bilim nəyə, bütün hamısına göz yumub, haqqım biz bəndə olmalıyıq, bunda şək yoxdur. Sadəcə, xahiş edirəm, bacı, buna diqqət edin. Bunu demək istəyirəm, Allah təbarək və teala fürsət də verir, fürsət də verir. İndi mən bəzi ayə və hədislərə işarə edəcəm ki, siz özünüz də buna şahid olacaqsınız. Xahiş edirəm, diqqət edin. Allah təala baxmayaraq ki, insandan haqqı tələb edir, haqqı qəbul etməyi tələb edir, amma fürsət də verir. Çünki bilir ki, insan psixoloji baxımdan bəzi vaxtı çətin vəziyyətlərə düşür. Nəfsi maneçiliyi törədir, cəhaləti maneçiliyi törədir, inatkarlığı, əsasən inat. Baxın, mən bir canlı misal qıdım. İblis bilir, cəhənnəmə yəqini də var. Allahın xaliqiyyətinə və hətta rububiyyətinə təşkil.
gecə də bəhs edirik təvhidin mərtəbələrindən, hamısına yəqini var. Bilir ki, doğrudan da cəhənnəm olacaq. Amma niyə yenidən öz planında davam edir, niyə öz vəsvəsəsində davam edir, niyə insanları, bəndələri Allahın yolundan azdırmaqda davam edir avrına görə, təkəbbürünə görə. Təkəbbür çox çətin xəstəlikdir, paxıllıq çox çətin bir mənəvi xəstəlikdir ki, bu sadəliklə insan hətta cəhənnəmi də görsə belə yenə tüm paxıllıq var, əl çəkməyəcək. Yəni, həmin iblis. Mən yəqinlə deyirəm, həmin iblis gedib cəhənnəmə düşsə, yansa, əzabı datsa, yenə qayıtsa həmin ixtiyara, həmin şəraitə qayıtsa, yenə də həmin işin davam edəcək. Çünki paxıllıq, təkəbbür elə bir xəstəlikdir ki, bəzi vaxtı cəhənnəmin odunun qabağın hətta, yəni odun da insandan onun əhəmiyyətini, cəhənnəmin əhəmiyyətini insanın gözündən sala bilir. Yəni, o qədər çətin bir mənəvi xəstəlikdir. Baxın, mən bir hədislə başlayayım, bu söhbəti biraz da açıqlayayım. Günlərin bir günü bir insan müsəlman deyil. Gəlir, Mədinədə olur səhv eləməsən bu hadisə. Gəlir müsəlmanlara deyir ki, mənim sualım var sizə. Kim mənim sualımı cavablandıra bilər? Buyur, deyirlər, buyur, sualı deyin. Deyir, siz ki, deyirsiniz, Peyğəmbəriz rəhmətən lil aləmindir. Allahın Rəsulu Quranda gəlib ki, rəhmətən lil aləmindir. Bütün aləmlər üçün rəhmətdir. Nə tək dünya, ahirət, bütün aləmlər üçün rəhmətdir. Deyir, əgər düz deyirsinizsə, bəs nəyə görə Allahın Rəsulu kafirlər üçün rəhmət yox, bəlkə əzab oldu. Rəhmət olmadı. Bəs onda belə çıxır ki, sizin Rəsulullah möminlər üçün rəhmətdir. Kafirlər üçün rəhmət deyil. Çünki gəldi, Quran gətirdi, şəriət gətirdi, qəbul edən, iman gətirən xoşbəxt oldu, Peyğəmbərin rəhmətinə qovuşdu. Amma kafirlər, qəbul eləməyən insanlar bədbəxt oldu. Bu, harada bunu göstərir ki, sizin Peyğəmbər rəhmətən lil aləmindir. Rəhmətən lil müminindir. Möminlər üçün rəhmətdir. Kafirlər üçün, digər insanlar üçün rəhmət deyil. Çünki gətirdiyin hamısı qəbul eləmədi. Nəsə, müsəlmanlar cavab verə bilmir, gəlir Həzrət Əlinin qapısına. Həzrət Əli buyurur ki, xeyr, Quran düz deyir, bizim Peyğəmbərimiz rəhmətən lil aləmindir. Düzdür, bütün insanlar üçün rəhmətdir. Amma necə? Səbəb budur, xahiş edirəm, diqqət edin. Çünki Allah Təbarək və Teala bizim Peyğəmbərdən qabaqçı Peyğəmbərləri göndərdi, onlar açıq-aşkar haqqı deyirdilər, açıq-aşkar haqqı. Və qəbul etməyən də yerindəcə məhv olur. Açıq-aşkara haqlı deyirdilər üçün, ona görə qəbul etməyən yerindəcə məhv olurdu. Amma bizim Peyğəmbər isə bəəsəhu bittəriz, bizim Peyğəmbəri işarələrlə göndərdi, yəni işarə ilə danışır, kodları verir, açıq-aşkara haqlı göstərmir, açıq-aydın şəffaf haqlı demir ki, bu insanlar üçün fürsət olsun, bəs bu, bunu göstərir ki, Peyğəmbərimiz aləmlər üçün rəhmətdir. Bəli, günləri Amerikada çox insanlar yaşayır. Hətta onlar bizi öldürmək həddinə kimi Allah Teala onlara meydan verir. Bununla belə yenə onlara fürsət verir. Hətta bizi öldürə bilərlər. İslama bəzən zahirən qələbə də çala bilərlər. Amma yenə fürsət verir ki, bəlkə tövbə etsinlər, bəlkə başa düşsünlər, haçansa bunların bu işi səhvdir. Batilər Allah Teala niyə qüdrət verir? Bəli, Allah Teala batilə qüdrət verir ki, istəyir onları cəhənnəmdə yandıra, onların qüdrəti çox olsun, günah çox eləsinlər. Bu məsələnin bir tərəfidir. Xahiş edirəm, buna diqqət edin. Bu məsələnin bir tərəfidir. Amma əsas tərəfi budur ki, Allah Teala fürsət verir. Kafirlərə fürsət verir ki, bəlkə bütün nəfsani istədiklərin həyata keçirdəndən sonra yenidən otura düşünə, mənim yolum səhvdir. Mənim əqidəm səhvdir, mənim etdiyim işlər səhvdir, bəlkə tövbə edə. Bu qədər Allahın rəhməti var, bu qədər dinimiz rəhmət ilə insanlara yanaşır. Günlərin bir günü neçə nəfərə əsir tutmuşdular, Peyğəmbər bu əsirlərə baxdı, gülümsədi. Gülmək tutdu, Peyğəmbər dodaqaltı güldü bunlara. Əsirlərdən biri qayıtdı, dedi ki, ya Rəsulallah, biz səni bu cür insan tanımırdıq, biz səni məramlı insan tanıyırdıq, hörmətli insan tanıyırdıq, sən öz əlində əsir olan insana gülməməliydin, biz əsir düşmüşük, sən bizə tənə vırdın, güldün, bizi təhqir elədin, səndən bunu gözləmirdik. Allahın Rəsulu gözəl bir cümlə buyurur orada,
Buyurur ki, xeyr, mən sizə təhqir ünvanı ilə gülümsəmədim. Mənim gülümsəməyimin səbəbi buna görə idi ki, mən özüm-özümdə fikirləşirdim, necə ola bilər bir insanı məcburi əlindən tutub cənnətə aparasan? Necə ola bilər bu? Buna mən təəccüb edirdim. Bəli, Davud qardaşımız nəysə yazır, salamlayıram qardaşımı. Buyur, bunu oxuyum, söhbətimi davam edeyim. Xahiş edirəm, diqqətli olaq bəhsimizə. Həzrət Əli əleyhissalamın adı Quranda gəlsəydi, Həzrət Əli əleyhissalamın başına qılınc vuranlar Əliya əleyhissalamın adını Qurandan çıxardardılar və Quranı xələl gələrdi. Bu Allahın Quranı qor. Bəli, bir səbəbi də budur. Bəli, mən, bəli, Davud qardaşım. Mən deyirəm, məsələnin neçə dənə cəhəti var. Amma mühüm cəhətlərdən biri budur ki, Allah Taala fürsət də verir. Bəli, mən indi sonda siz deyən nəticəni alacağım inşallah. Heç darıxmayın, Davud qardaşım, çox gözəl nöqtəyə işarə elədiniz. Mən sonda siz buyuran nöqtəni inşallah mən dəlillə, subutla sonda yadımdan çıxmasın. Bunu mən inşallah bəhs edəcəm. Amma hələlik fikrimizi yönəldək bura ki, Allah Taala fürsət verir. Hətta batilə, hətta zalimə fürsət verir. Məsələnin bir tərəfi budur ki, zalimə fürsət verir ki, onu əzabı çox alsın. Amma məsələnin əsas tərəfi budur ki, Allahın rəhməti o qədər genişdir, o qədər Allahın rəhməti əhatəlidir. Əvvəl fürsət ünvanı ilə elə öz həyatımızdan götürək. Allah Teala nə qədər bizə fürsət verdi, namazlarımızı qılmadı, oruç tutmadı, vaxtını kesirdi, qəza elədi, hətta bir zaman cahil idi, bizdən quldur insan yox idi, məsələn deyirəm. Amma bununla belə Allah Teala gəlir həyatımızın hansısa məqamında bizi ayıldır, bütün kesən günahlarımızı bağışlayır hətta. Bu Allahın rəhməti olmasaydı, onda bizim də biz öz keçmiş əməllərimizin girovunda ilişib qalardı, əzaba düşər olardı. Amma bununla belə milyonlarla insan hidayət olur bir ömür günahdan sonra. Bütün Allah Taala fürsət verir. Bəli, Allah Taala cənnəti, cəhənnəmi bu dəqiqə bizə göstərsə, yuxularımızı göstərsə, biz günü sabah Allah fərəst olarıq. Amma bu artıq bizim ağlımızın, düşüncəmizin sual altına gedmək sayılacaq. Allah Təbarək və Teala razıdır. İmam Hüseyni ən gözəl bəndəsi doğram doğram ola, başı kəsilə, Əli Əsxəri, 6 aylıq balası oxlana əlində o cür faciəni yaşaya, amma insanların düşüncəsi tapdalanmaya. Allah Taala bu həddə insanın düşüncəsinə hörmət qoyur. Aydındır. Bu həddə insanın ixtiyarına hörmət qoyur ki, dünyanı İmam Hüseynə görə yaradıb. Amma bununla belə Allahın sünnəti var, qayda qanunu var. Düşüncə, insan öz ağlı və iradəsi ilə haqqı tapmalıdır. Özü, mən ona şəffaf göstərməməliyəm. İnsan özü düşünməlidir. 2 dəfə 2, 4 məsələsi, bəzi məsələlər belədir, amma bəzi məsələlər biraz düşünməyə ehtiyac var. Gərək özün kodları sındırasan, özün gərək zəhmət çəkəsən. Necə olur yeməyibə görə, çörəyibə görə zəhmət çəkirsən, alın təri tökürsən, gecəsən ingilis dilini öyrənirsən, filan dili öyrənirsən, gecə gündüz yatmırsan, məktəbə girəsən, 5 il universitet oxuyasan, axırda gedib müvəqqəti ömrün üçün bir iş əldə eləyəsən, işləyəsən, pul qazanasan. Müvəqqəti həyatsın. Bu qədər Allah Taala, sən yəni dində bu qədər Allahın buyurduğu sözlərə vaxt qoymaq istəmirsən ki, biraz düşünəsən, gecə gündüz təfəkkür edəsən, oruç tutasan, ac qalasan, ibadət edəsən, ta ki Allah Taala sənə dinin başa sala, ta ki sənin zeynin, qəlbin açıla, dini mənimsəyə biləsən. Bəzi insanlar Quranı oxuyur, öz həddində, başa düşdüyü həddə istəyir Quranı məna edə. Tərcümə həddində öz başa düşdü. Amma Quranın intizarı budur ki, sən öz həddini yuxarı qaldır, sən öz tutumunu yuxarı qaldır, Quranın həqiqəti sənin üçün aşkar olsun. Biz öz tutumumuzu qaldırmaq istəmədən, elə oturduğumuz yerdə sürüb bütün Quranı mənimsəyək, bütün Quranı başa düşək. Hər şey elə birinci pillədə bizim üçün aydınlaşsın. Xeyr, zəhmət çəkmək lazımdır. Allah Taala bu zəhmətə çox dəyər verir. Əslində bizim təkamülümüz elə bu zəhmət və düşüncə sayəsində baş verir. Aydındır. Bəs Allahın Rəsulu rəhmətən lil aləmindir. Həzrət Əli buyurur. Niyə rəhmətən lil aləmindir? Səbəb budur ki, Allah Taala qabaqçı ümmətlərə peyğəmbər göndərəndə bəəsəhum onları göndərdi. Onlar haqqı bir təsrih ilə danışırdılar. Təsrih yəni açıq aşkar, haqqı deyirdilər. Budur, budur, qutardı. Qəbul etməyən əbədi
əzab olurdu. Daha ona bağışlanmaq yolu yox idi. Amma çün Allah Teala bağışlamaq istəyir, çün Allah Teala fürsət vermək istəyir, İslam peyğəmbərin, İslam dini göndərdiyi bəəsahu bir təriz işarə ilə danışır. İşarə ilə danışmağın əsas xüsusiyyəti budur ki, insanlara fürsət verilir. İşarələr üstə fikirləşir, oturur, deyir, hələ bir dəqiqə saxla, burada belə deyib, aha, bunun başqa mənası da var. Amma bir mənası da budur. Bəli, Allah buyurur, itaat edin Allahdan, Rəsulundan. Kimdir o əmir sahibləri? Başlayır axtarmağa, başlayır zəhmət çəkməyə. Bax, bunun dəyəri var Allah yanında, bəli. Davud qardaş buyurur, Həzrət Əlinin adı Qurandır. Və bunu oxuduk, bu sualı oxuduk, bəli. Mən yenidən elə bilim, göndərib. Bəs diqqət olunsun. İndi mən, bəs bu nəticə əldə olundu ki, İmam Zaman hətta, bunu da deyim. İmam Allahın vəlisi ki, Allah yer üzün onun üçün yaradıb. Onun namazı qəbul olsa, bizim namazımız qəbul olur. Onun etdiyi ibadət kamil ibadətdir. Onun bəndəliyi ən kamil bəndəliyidir. Onun bəndəliyi sayəsində bizim bəndəlikimiz, ibadətlərimiz də qəbul olur. Birinci Allah onun namazına baxır, sonra bizlərin namazına baxır. Aydındır. Kainatda Allah Teala elə bir İmam Zaman üçün yaradıb bu xilqət aləmin, onunla oturub danışır və onu yaşadır. Amma biz də həmin o imamın sayəsində yer üzündə rizqi ruzi yürüyün, necə ki bizim hədislərdə var. Amma bununla belə Allah Təbarək və Teala tüm insanlara düşüncə verib, ağıl verib, yəni fürsət verib. Razıdır Allahın vəlisi, ən layiqli bəndəsi qeybətə çəkilə, ki mərhum Ayətullah Behçət buyurur, İmam Zamanın qeybətdə olmağı elə bil dustaq olmaqdır, həbsdədir, yəni o cür əziyyətdədir. Razıdır o dustaq ola, amma bizlər düşüncəmiz tapdalanmaya, bizlərdən fürsət əldən gedməyə, yəni fürsətimiz ola ki, düşünək öz qabiliyyətimiz ilə buna çataq ki, bəli, bir nəfər Allahın göndərilmiş bəndəsi, layiqli bəndəsi olmalıdır ki, o bizə hakimiyyət etməlidir. Bu anlama çatmaq üçün, bu dərrakəyə çatmaq üçün bəşəriyyət o qədər təlatümlərə düşməlidir. Amma öz təfəkkürü sayəsində, öz düşüncəsi sayəsində, bəli, bizim ehtiyacımız yoxdur ilahi qanunlara, biz özümüzü xoşbəxt edə bilərik, heç eybi yoxdur. İmam Zaman zuhur, təxirə düşər zuhuru, gedin bu yolu, görüm hələ xoşbəxt ola bilirsiniz ya yox. Milyardlar insan gəlib gedəcək, xoşbəxtliyi tapa bilməyəcək, sonda milyard ildən sonra, milyon illərdən sonra, məsələm deyirəm, insanlar bu agahlığa çatacaq, yox, biz özümüzü xoşbəxt edə bilmədik, gərək bir ilahi şəxsiyyət. Baxın, Allah Teala bu hədə fürsət verir. Aydındır məsələ. İndi gəlin Qurana. Gəlin Qurana. Əgər, bunu istəyirəm açıqlayayım, əgər imamların adı gəlsəydi Quranda, bizi nə böyük bir faciə gözləyirdi Allah bilir. Nə böyük bir faciə gözləyir Allah bilir. O nöqtə ki, Davud qardaşım buyurdu, adın silərdilər, ələ o heç, amma ondan əlavə. Bəlkə də indi yer üzündə müsəlman qalmamışdı. Bəlkə də qalmamışdı. Necə? İndi qoy, mən sizə ayə gətirim inşallah. Maidə surəsini, əgər Quran var əlinizin altında, zəhmət olmasa Maidə surəsini açın. Mən sizin üçün bir neçə ayəni oxuyum, tərcümə və biraz izah həddində sizə çatdırım inşallah. Ümid varam ki, izləyirlər bacı qardaşlar. Bəli. Ustad Mübahilə ayəsində göstərilib, başa düşən olsa deməzdir. Bəli, bacı, düz buyurursun, Mübahilə ayəsi, çox ayələr varımızdır. Amma kim buyururlar, niyə adı sərahətən gəlməyib, açıq aşkara gəlməyib, mən sizə bu məsələni biraz açıqlayam. Aydındır, bəhsimizdən yayınmayaq, Əhl-i Beytin işarələri var. Niyə işarələr var? Çünki Allah Teala bizə fürsət verir, işarələr ilə haqqı tapaq, bəlkə inadkarlığımızı qoyaq kənara, bəlkə nəfsi istəyirəmizi qoyaq kənara, bəlkə hətta biz şiyələr, hətta bəlkə biz də hazır deyilik imamın gəlişinə, biz də hələ özümüzə çox güvənirik, öz istedadımıza, öz elmimizə, öz dərrakəmizə çox güvənirik, elə bilirik, özümüzü xoşbəxt edə bilərik. Xeyr, bu da yanlışdır. Biz gərək bütün nəfsaniyyəti öldürək özümüzdə, bütün məniyyəti öldürək, sonda gözləyək Allahın vəlisi gəlsin. O da ani olaraq gələcək, əgər bəşəriyyət bu agahlığa çatsa. Tək şiyələrdən, tək qeyri şiyələrdən söhbət gedir. Ümumən müsəlmanlar və bəlkə bəşəriyyətdən söhbət gedir. Baxın, Maidə surəsini xahiş edirəm, çox gözəl. Maidə surəsini açın, qoyun qabağızda.
Mən bir neçə ayəni oxuyum inşallah sizin üçün məna eləyək. Özünüz də nəticə alın inşallah. Allahümme salli ala Muhammedin ve ala Muhammed. Auzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İz qalel havariyyun. Demək ayə 112. İz qalel havariyyun. Havariyyun dedi. Hazreti İsa'nın bir neçə dənə havariyyunu var idi ki, xas sahabələri var idi, xas şagirdləri var idi. Dediler ya İsa ibn Meryem. Hal yastati'u rabbuka en yunzila aleyna maideten minas sama. Senin Rabbin edə bilər göydən bizim için maide indirsin. Maide yani ilahi bir süfrə. Edə bilər bir süfrə indirsin, biz o süfrədən qidalanaq. Yani möcüzə ünvanıyla. Qala tabullah in kuntum mu'minin. Gör əvvəl Hazreti İsa nə deyir? Bir mümin olun. Allah'a iman gətirin, təqvallı olun, əgər möminsinizsə. Eğer imanınız varsa təqvalı olun. Böyle şeyler istemeyin. İmanınız varsa bildiğinizi əməl edin. Buradan bir de ince bir nöqtə haşi olarak hələlik deyirəm. Çox ince bir nöqtədir. Hələ bu ayəni yadda saxlayaq. İnce nöqtə bundan ibarətdir ki, biz şiyələr də imtihan oluruq imamın gəlişində. Hətta imamın gəlişi bu cümə baş verə bilər. Ama elə ki bizə müjdələr verildi. Artıq bəli o məqam gəlib çatıb imam zuhur edə bilər. Biz bu cümə imam gəlməsə, təxirə düşsə yenidən, Allah Teala bizi imtihan edir. Görək hələ bu insan yenə də inanacaq ya inanmayacaq. Hədislərdə buna işarə var. Hədislərdə işarə var ki, bir nəfər qayıdıb, nə oldu bəs gəlmədi, bəs onda belə başladı onda bunda eləməyə, artıq imtihandan çıxmadı. Hasan qayıdıb deyəcəksən, ev yox, bu cümə də gəlmədi, gələn cümə gələr. Gələn cüməyə də çatdın, gəlmədi, o birisi cümə gələr. Bu cür iman ilə sabit qədəm oldun, onda zuhur baş verəcək. Hədislərdə işarə var. Yəni, bizim zuhur gözləməyimiz həqiqətdə bizim imanımızın fərəcidir, imanımızın çoxalmağıdır. Fərəcin hasil olmağı, yəni onun, o ağanın gəlişi həqiqətdə bizim gəlişimiz sayılır. Yəni bizim haqqa gəlişimiz sayılır. Aydındır ki bu cür gərək məsələyə baxasan. Elə ki qayıdıb dedin ki bəs nə oldu bə deyirlər gələcək. Hətta mən diqqət eləsiniz yəhudilər bəzi İslam'a düşmən olanlar tək yəhudilər yox sehronistlər olar ki İslamın qatı düşmənidir. Onların belə bir proqramı var. İnsanlarda şək icad etmək üçün mesajlar göndərirlər. Yazır ki, məsələn, bəzi əlamətlər deyirlər ki, göy imamın gəlişi yaxındır. Və ya göy, məsələn, bu iş olmasa belə olmalıdır. Başlayırlar insana bəzi müjdələr verməyə. Sən gəlirsən məqamına çatanda görürsən, belə deyil. Orada sənin imanın zəifləyir. Məsələn, mən qoy bir canlı misal vurum. Hasansa bir dənə klip göndərdilər. Göy Qurandır, açılıb, Quranın səhifəsi açıldı. Pişik onun üstündən, Allahın heyvanı pişikdir də, onun üstündən göy ayağın qoymur ona, özü hoplanır o tərəfə. Yəni ayağın qoyanda tez ayağın atır o tərəfə ki, Quranı tapdalamasın. Görmüşsünüz bəlkə də, çoxlarınız bu klibi görmüşsünüz. Bunun ehtimalı var düşmənlər düzəldi. Bilirsiniz nəyə görə? Çünki sabahları sən Quranı açasan, özün təcrübədən keçirdəndə Allahın heyvanıdır, başı çıxmır, ayağın qoyacaq Quranın üstünə. Quranın üstünə qoyacaq, onunla da sən qayıdıb imanı zəifləyəcək. Ha, deyəm, sən ki, bir dənə məsələyə iman bağlamışdın, o məsələ ilə imanın güclənmişdi, artıq burada imanı zəifləyəcək. Bəs o klip ki, belə çəkirdi, onda əslən din yalanıymış. Sən bu şey tamam kökündən yalanıymış. Bax, düşmənlərin bir növ bu cür hilə gəldiyi var. Bizə bəzi bu şeyləri qabardırlar məsələni, mənbəsi də bilinmir bu xəbərlər hardandır. Sonra sənin mənim imanım, nə olsa, xətərə düşsün, imanımız zəifləsin. Yox, belə şeylərlə iman bağlamayaq. İman var, bəli, Davud qardaşım. Bu şeylərlə iman bağlayaq ki, yəqinimiz olsun, dəlilimiz və subutumuz olsun. Elə bir hədis oxuyurdum, buyurur qardaşlardan biri mənim üçün gözəl rəvayət göndərmişdi. Bir insan, insanların sayəsində dinə gəlsə, elə insanların sayəsində də dindən çıxar. Hədis var. Bir insan, bəli Allah, çox sağ olun. Bəli, bir insan buyurur ki, bəli, baxın, əhsən, bax, nəticə bu olacaq, ya Quran möcüzə deyil, ya da pişikin epşi imansızdır. Təbii ki, bir nəfərdə başqa cür nəticə alacaq. Nəticə alacaq ki, nədir? Əhsən, Quran düz deyil.
Yani əslən bu İslam düz deyil, ümumən. Elə siz deyən birinci versiya, bəli. Elə bunu demək istəyir Davud qardaşlar. Bəs diqqət edin. Fikrim, demək bəhsimiz buradaydı ki, Allahumma salli ala Muhammed ve ali Muhammed. Elə ki, mən bunu haşiyə olaraq deyirəm. Elə ki, qayıdıb dedim, bəs nə oldu? Elə ki, nə oldu dedin, yəni imtihandan çıxmadın. Zuhur daha da təxirə düşəcək. Çünki zuhurun hədəfi budur ki, sən yəqinlə qəbul edəsən. Bir insan ki, insanların sayəsində dinə gələ, insanların sayəsində də dindən çıxacaq rəvayət var. Amma xoş insanın alına ki, dəlil və sübutla, yəqinlə dinə üz gətirə. Biz yəqinlə, əmr olunmuşuq yəqinlə, özümüzü araşdıraq, özümüzü tanıyaq, hədəfimizi tanıyaq, xilqəti tanıyaq, varlığı tanıyaq. Ondan sonra sən bu cür dinə gəlsən, heç kim o dini səndən ala bilməz. Əgər bir yuxu ilə dinə gəlsən, elə yuxu ilə də dindən çıxa bilərsən. Əgər bir xırda bir möcüzə ilə dinə gəlsən, xırda bir möcüzə ilə də dindən çıxarsan. Hətta Allahın elçiləri çox da istəmiblər insanları möcüzə ilə dinə gətirsinlər. Sadəcə bir metod olub. Bəzi insanlar üçün bir metod olub ki, höcəti tamamlasınlar. Amma maraqlı budur, bilirdilər, möcüzə də göstərsələr yenə inanmayacaq. Çünki insan çox qəliz bir şeydir. Möcüzə ilə insan inanmır. Sonda qaçmağa, çünki nəfsi qaçır. Çünki cəhaləti yol vermir, nəfsi istəkləri yol vermir. Aydındır. Yox, insan gərək məniyyətin tamamilə sındıra, haqqa təslim olmaq qüdrətinə çata. Bəs bu ayədə Hz. İsa buyurur, qayıdıram bəhsimə. Hz. İsa buyurur, deyir, əgər möminsizsə, təqvalı olur. Yəni, belə şeylərlə özü, məsələn, mən indi bu cür izah verirəm. Ehtiyac yoxdur bu şeylərə. Onlar qayıdıb nə dedilər? Ayənin ardını oxuyuram. Artıq 113-cü ayə Maidə surəsində. Xahiş edirəm, Quran da varızsa, özünüz qoyun, baxın. Qalun nuridu ənnə kulə minhə və tatməinnə qulubuna. Onlar qayıdılar, dedilər ki, biz istəyirik ki, ondan yemək yiyək, biraz da qidalanaq. Yəni Allah da süfrə göndərsin, indirsin yerə, biraz o süfrədən biz yeyək, zana gələk. Bu birinci bəhanə. Həbətə bəhanə adı qoymaq istəmirəm. Bu birinci səbəb. İkinci səbəb budur ki, və tatməinnə qulubuna və ikinci də budur ki, qəlbimiz qoy itminan tapsın. Qəlbimiz qoy toxtasın. Və üçüncü də və nələmə ən qəd sədəqtəna. Və üçüncü səbəb də budur ki, qoy bilən ki, sən düz deyilsən. Yəni, Allah var, ahirət var, sən Allahın rəsulusan. Elə bu ikinci də qayıdır, üçüncü də qayıdır ikinciyə. Bu, sənin düz olduğu imanımız soğalsın. Və nəkun, və nəkun əleyhə minə şahidin. Və özümüzlə şahid olay. Gözümüzlə görə şahid olaq. Aydındır. İni qurban olum, gör Həzrəti İsa, gör Allah da Quranda nələr buyurur. Çox gözəl. Bəli, Həzrəti İsa, o birisi ayəni oxuyuram. Əleykum əssalam, ustadı mühtərəm, əziz ustadımız, subhani ustad buradadır, salamlayır bizi. Əleykum əssalam, əziz ustad, biz də sizi salamlayırıq, Allah razı olsun, dəyər verdiniz, Allah köməkiz olsun inşallah. Bəli, icazənizlə mən bəhsi davam edirəm. Buyurur ki, qalə İsə ibn-i Məryəm, Allahın rəsulü İsa nə buyurdu? Allah dua elədi. Allahümmə, Rabbənə, ənzil əleynə maidətən minə səman. Ey Allahım, ey mənim Rəbbim. Göndər bizlərə göydən səmadan maidə, süfrə. Təkunu lənaidən. Bizim üçün bayram olsun qoy. Allahın rəsulu çalışır buna mənəvi bir ünvan verə. Qoy bizim üçün həqiqi bayram olsun, mənəvi bir şey olsun. Ləəvvəlinə və axirinə. Həm bizim üçün əvvəllər üçün, həm sonradan gələnlər üçün. Qoy bir nişanə kimi bu qalsın. Və ayətən minkə və sənin özüvə bir nişanı olsun. Larzuqna və əntə xeyrul razıqın və bizə rizq ver bu yollan və sən xeyirli ruzi verənsən. İni qurban olum Allah tala görün nə buyurur sonradan. Bax, bizim istədiyimiz bu ayədir. Buyurur ki, qaləllahu. Görün Allah nə deyir Həzrəti İsa ki, artıq dua edir, duası müstəcabdır yəqinlən. Yəqinlən Allah duasını qəbul edir. İni görün Allah tala Həzrəti İsanın cavabında nə buyurur və bunu da Quranda gətirib. Maraqlı budur. Bizə nəyi başa salır? Diqqət edin. Qalə Allah, Allah buyurdu, İnni munəzziluha aleykum. Mən sizə göndərərəm. O süfrəni, o maidəni sizə göndərərəm. Heç bir problem yoxdur. İndi mən bu cür tərcümə edirəm. Fəmən yəkfur bədu minkum, fə inni uəzzibuhu əzabən, la uəzzibuhu əhədən minəl aləmin. Mən bu süfrəni göndərərəm sizə, amma bunu da bilin ki, hər kim bu süfrə inəndən sonra yenə kafir olsa,
Onu elə bir əzab edərəm ki, indiyə kimi yeryüzündə heç bir insanı belə əzab etməmişəm. Bəhbə sənə, Davud qardaşım. Nöqtəni görürsən. İndiyə kimi heç bir insanı belə bir əzab etməmişəm. Yəni nə? Allah təbarək və teala qərarı budur ki, haqqı bəzi vaxtı şəffaf elan eləməyə, açıqlamaya qoy insanlar düşünsünlər, özləri təqva əsasında iman gətirsinlər, bildikləri əsasında iman gətirsinlər, o həddə ki tutumları var, o həddə qabağa geçsinlər, o həddə düşünsünlər, yoxsa möcüzə ilə buyurur, əgər mən tutaq ki, göydən, səmadan sizə süfrə indirsəm, siz qəbul eləməsəniz kafir o. Bu ayı adamı vəcdə gətirir. Adam şövqə gəlir. Adamın mənəvi baxımdan insana rəqs halı verir. Buyurur, yenə kimsə kafir olsa onu elə bir əzab edərəm ki, indiyə kimi, yəni bu zamanda heç bir insanı belə bir əzab etməmişəm. Niyə? Gedin bütün təfsirlərə baxın. Çox təfsirlərdə bunu qeyd edir. Çünki Allah Taala artıq haqqı aydın aşkar edir. Haqqı artıq tamam elə bil yeməyi gətirir qoyur sənin ağzına. Götür bunu ye. Sən indicə yemirsən, tüpürürsən, üzr istəyirsən bu ifadəyə. Tüpürürsən deyəcək yox mən yemirəm. Artıq buna bu artıq o qədər küfrün nemətdir, küfranı nemətdir ki, bu insan artıq heç bir düzəlməyə yeri yoxdur. Aydındır? Bayaqdan deyirdi acmışam. Aydındır? Bəs İndi maraqlı bu ayənin təfsiridir. Mən qoy biraz bu ayənin təfsirini də sizə açıqlayayım. Bəli, Həzrəti İsa dua edir, Allah Teala buyurur, mən göndərsən, elə bir əzab göndərəcəm qəbul etməyənə, yenidən kimsə qəbul etməsə, o insana əzab edəcəm. İndi görün, nə baş verir orada? Nə baş verir? İnsanlar bu süfrəni görürlər. Süfrəni görürlər. Qoy bunu da haşiyə olaraq deyim əvvəl. Haşiyə deyil, elə əsl mətləbdir, sonda nəticəmizi alaq. Buyururlar, rəvayətdə var, Biharul Ənvarda səhv eləməsən bu rəvayət var, təfsirlərdə də gətirilib bu rəvayət, diqqət edin. Buyururlar, Allah Teala Həzrəti İsa'ya göydən süfrə indirdi, amma bizim Həzrəti Rəsulə İslam Peyğəmbərinə isə behiştdən meyvə göndərdi və o meyvəni yedi, o meyvənin nəticəsindən xanım Zəhra dünyaya gəldi. Bax, buna deyirlər, ən lətif və incə nöqtə. Çox dəyərli bir məqam. Allah Teala Həzrəti İsa'ya süfrəni indirdi. Amma onun əvəzində, Həzrəti onun müqabilində deyirlər, rəvayətdə gəlib. Həzrəti Rəsula isə behiştdən bir meyvə göndərdi. O meyvədən yeyəndən sonra onun bəhrəsindən xanım Zəhra dünyaya gəldi. Yəni xanım Zəhra həmin ilahi süfrədir. Amma kimlər üçün? Artıq burada ağıl və düşüncə əhli üçün. Xanım Zəhranın qəbri gizlindədir. Ümumən Xanım Zəhra qədr axşamı ilə müqayisə olunur. Xanım Zəhrada bir gizlindik var, bir ibham var. İbham yəni bir dərinlik var. Onu kimlər dərk edə bilər? Düşüncə əhli. Bir nəfər əgər düşüncə əhli olmasa, Xanım Zəhra gəlsə, onun üçün dağı da yerindən qoparsa, yenə də dəyər verməyəcək. Bəli, Hacı Misirxan buyurur, o möcüzə görənlər çoxu Ağa Peyğəmbərin vaxtında tılka, bəli, düz buyurusu, Xanım Zəhra cənnət nimətinin şükürüdür. Əhsən, yəni Allah Teala bu ümmət üçün Xanım Zəhranı göydən elə bil endirib süfrə təkin. Necə? O süfrə imamət süfrəsidir. O süfrə imamət süfrəsidir. Yəni, ey düşüncə əhli! Ey düşüncə əhli, düşünün o imamə, o süfrədə oturmuşsunuz, düşüncə ilə o süfrədən bəhrələnməyi siz özünüz dərk etməlisiniz. Amma qayıdır, deyir, ilahi, yox, imamların adı gəlsin, mən inanım, ev yoxdur. Görün, nə oldu? Həzrəti İsa məsələsində təfsirlərdə var. Gedin, baxın, deyir, Həzrəti İsa bunu gətirəndən sonra, necə nə baş verdi orada? Qayıtdılar, yenidən dedilər, ya İsa. Ya İsa, yenə də möcüzə göstər. Yenə bir möcüzə göstər. Nə edim? Həzrəti İsa'ya deyirlər ki, bəli, yenə deyirlər bir möcüzə göstər. Həzrəti İsa məcbur hala düşür. Göydən süfrə gəlib. Möcüzə, bu bir də möcüzə. Deyirlər, yenə də bir möcüzə göstər. Hədislərdə var. Bu da bir möcüzə kimi biz bunu görək. Həzrəti İsa götürür, dua edir və o balıq ki, orada qızarmış, büryan balıq olur, dirilir. Hədislərdə var. O balıq dirilir. Sonra bilirsiniz nə baş verir? Onlar qorxurlar. Deyirlər, ya, ey Allahın rəsulu, götür o balığı əvvəlki halına qaytar. Bizi qorxutdun. Baxın, məsələyə baxın. Bizi qorxutdun. Götür o balığı əvvəlki halına qaytar.
Həzrəti İsa balığı əvvəlki halına qaytarır və sonra təəccüb edir. İndi bilmirəm, ağlayır ya ağlamır. Deyir, siz necə adamsınız? Mənə dediniz, möcüzə gətirir, göydən möcüzə gəldi, süfrə indi. Sonra dediniz ki, yeni bir möcüzə. Bu balıq yenidən mən dirilttim onu. Yenə dediniz ki, yox, qorxurum. Yenə onu əvvəlki halına qaytardım. Orada deyir, siz niyə inkar edirsiniz? Niyə inatkarlıq edirsiniz? Sonra bilirsiniz, nə baş verir? Maraqlı budur. Yenə də səslərin kəsmirlər. Maraqlı budur ki, deyirlər, ey Allahın Rəsulu, biz o balığı yeməyə qorxuruq. Özün yeməlisən o balığı. Ey Allahın Rəsulu, o balığı özün yeməlisən. Burada Həzrəti İsa dəhşətə gəlir. İndi mənim ifadəmlə dəhşətə gəlir. Deyir, yox, mən o balığı yeməyəcəm. Kim dua eləyib, özü yeməlidir. Bir ildə insanlar çəkildi, yemədilər. Onlar ki, belə varlı insanlar idi, necə deyərlər, çox şey insanlar idi, özündən deyən insanlar idi, onlar yemədi o balıqdan, o yeməkdən. Bilirsiniz kimlər idi? Həzrəti İsa buyurdu ki, kasıblar yesin o balıqdan, o yeməkdən. Kasıblar idi, xəstələr şəfa tapdı, gözü kör olanlar gözləri açıldı, şəfa tapdı, heç nə də olmadı. Amma yenə nə baş verdi? Yenə bunlar ibrət almadı. Deyir ki, bu süfrə yenə sabahsı göydən nazil oldu. Yenə nazil oldu. Yenə həmin insanlar yemədilər. Baxdılar, baxa-baxa da qaldılar. Yenə kasıb küsub yedi. Yenə aclar yedilər. İndi orada var idi, bir iddə insanlar ac idi, kadı, sadə insanlar idi. Həmişə dində sadə insanlar qabağa düşür. Çünki xalisdirlər. Yenə yemədilər. Yazır rəvayətə 40 gün, 2 gündən bir əlbəttə, 2 gündən bir 40 gün belə davamlı şəkildə göydən indi süfrə. Bunlar yemədilər, qala-qala, baxa-baxa qaldılar. Baxa-baxa qaldılar və axırda bilirsiniz nə oldu? Bəs nə olmalıdır? Allah Tala nə buyurmuşdu? Yenə qəbul etməsəniz, mən sizi elə bir əzaba düçar edəcəm ki, indiyə kimi belə bir əzab etməmişəm. Rəvayətdə buyurur ki, onlar məsx oldular. Bunlar donuza döndülər, huç oldular, donuza döndülər, xinzir oldular. Yəni Allah Tala onları heyvana, meymuna və xinzirə döndərdi. Yəni elə əzab elədi ki, indiyə kimi zahirən, yəni o zamana kimi belə bir əzab etməmişdi zahirən. Onlar axırda donuza döndülər. Yəni onların bütün düşüncə qabiliyyəti onlardan alındı. Bütün insani keyfiyyətləri onlardan alındı. İndi heyvan kimi yaşa, donuz həddində qal, şəhvət, məhrəm, naməhrəm bilmə, heç bir dəyərdən artıq sənin heç bir dəyər əhəmiyyət daşımayacaq, heyvan kimi yaşa. İndi görüm, sən özünü tanı. Aydındır. Bəs buradadır ki, mən xahiş edirəm, İmamların adı niyə Quranda gəlməyib? Allah da fürsət verir. Çünki əgər haqqı açıq aydın bizə nazil eləsəydi Quranda, açıq aydın nazil eləsəydi, Əhl-i Beytin adı gələydi, bütün ünvanlarıyla, adıyla, familiyalarıyla, tarixiyla hamısı gəlsəydi, eynən bizim də başımıza bu hadisə gələ bilərdi və hətta mənim nəzərim budur. İndiyə kimi yer üzündə müsəlman qalmamışdı. Çünki inatkarlıq edirdilər İslam müsəlmanlar, inatkarlıq. Neçə nəfər doğrudan haqqa müti idi, neçə nəfər doğrudan düşüncəsi ilə İslamı gətirdi, müsəlman oldu. Həzrət Əlinin evinə baskın edirlər. Həzrət Əli niyə öz xanımından müdafiə eləmədi? Ay bədbəxt, Həzrət Əli xanımından ona görə müdafiə etmədi ki, xanım Zəhraya buyurur, tarixdə var, deyir, mən əgər sənin haqqından müdafiə eləsəm, bu dəqiqə ayağa qalxsam, bu atavın adı kimi azanlardan eşidilir, bu da qalmayacaq, bundan da heç nə qalmayacaq, əsər əlamət qalmayacaq. Mən xahiş edirəm, sən özün haqqı tanıyan ol. Vəziyyəti dərk eləyən ol, şəraiti dərk eləyən ol. Sənin üçün elə xanım Zəhranın ahı naləsi kifayət edir ki, məsciddə gəldi, xütbə oxudu. Fədəkiyə bu məsciddə. Fədək ünvanı ilə, dünya malı ünvanı ilə orada görün nələr deyir, deyir. Ey bədbəxtlər, sizlər həlakətdəydiniz, Allahın Rəsulu gəldi, Həzrət Əli gəldi, sizi xilas elədi. Sizlər oturub, evdə oturub, ayağınızı ayaq üstə qoymuşdunuz. Yemək halındaydınız, kef halındaydınız ki, indi mən əlavə eləyirəm. Sizə xəbərlər satırdı ki, Həzrət Əli meydanda, Allahın Rəsulu meydanda döyüşür, cihad eləyir. Siz oturmuşsunuz, xəbərlər sizə çatırdı. Bəziləri xəbərlər çatırdı, bəziləri gəlirdiniz meydana, sonra yarıdan qayıdırdınız və bəziləri isə, xanım Zəhrə orada buyurur, meydan dalıcayız ki. Üzr istəyirəm, bizim bir dəqiqəmiz vaxtımız qalıbdır canlıyam qutarmaqla. Bəli, bəziləri sizə fürsət axtarırdınız ki, İslama zərbə indirəsiniz. Necə ki, Həzrət Əli buyurur,
Ebu Sufyan tayfası iman getirmediler. Bunlar zahirde Müslüman oldular. Elə ki Peygamber dünyasını değişti. Əsər Rulkov öz küfürlerini yeni nümaya aşkar elədilər. Ve xilafeti top təkin birbirine ötürdüler. Ki öz dillerinde tarixde yazılıb bu. Baxın, düşüncə əhli olmasan, dindən bəhrələnə bilməyəcəksən. Düşüncə əhli olmasa, imanların adı da ünvanları hamısı gəlsə, sən Allah'ın əzabına düşer olacaksın. Necə ki, aya var, biri gəlir, Qədirxumda deyir, aya var, təfsir olunur, Qədirxumda gəlir, deyir ki, əgər düz deyirsənsə Allah'ın Rəsulü, sənin əmin oğlu, səndən sonra rəhbərdir, onda Allah məni bu dəqiqə əzab eləsin, demir məni hidayət eləsin və Allah da elə orada ona əzab göndərir. Bilirsiniz də, bu tarixdə yazılıb, bu aya yadıma düşsün, oxuyaram. Bəs, xahiş edirəm, rəmz əhli olab, düşüncə əhli olab, bizə fürsət verilib. Bəli, Davud qardaş buyurmuşam, əgər imanların adı gəlsəydi, çox güman, çün insanlar bəhanə dalıcadı, o adı da oradan siləcəklər və indiyə kimi yeryüzündə müsəlman qalmamışdı, Allah əzab edərdi. Əssalamu aleykum və rəhmətullahi və bərəkatuhu. Biz inşallah 10 dəqiqədən...